Dəyərli izləyicilərimiz, Masazır qəsəbəsi Masazırın girişinə yaxın birinci Tam Store marketlə üz-üzə, ikinci mərtəbədə ümumi sahəsi 74 kvadrat olan mənzilimiz satışa çıxmışdır. Mənzilimiz 3 otağa düzəlib. Bura mənzilin giriş qapısıdır. Mənzilimiz 4 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Bura dəhlizidir, giriş qapısıdır. Dəhlizdə belə bir şkaf yığılıb. Bura mənzilimizin zalıdır. Mənzilimiz tam əşyalı satılır, şəxsi təmirdir, özü üçün təmir eləyib. Bura mənzilimizin mətbəx hissəsidir. Sanitar qovşaq bir yerdədir. Bura böyük yataq otağıdır. Böyük yataq otağının iki pəncərəsi var. Həm yer çəkəndir, skvaznoy. Həm burada qarşıda eyvan var. Eyvanda kombimizdir. Pəncərədən göstərim yerləşmə yerini. Gördüyünüz kimi birinci Tam Store marketə yaxındır, Masazırın girişinə. Mənzilimiz tam əşyalı satılır, sonda qiymət deyiləcək. Burada mənzilimizin uşaq otağı. Döşəmə isti döşəmədir. Kombi istilik sistemidir. Mənzilimizin start qiyməti 122.500 manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.